Bakıda gənc qız ehtiyatsızlığın qurbanı olub. Report xəbər verir ki, hadisə Nizami rayonunda qeydə alınıb. Bəkir Çobanzadə küçəsində 2000-ci il təvəllüdlü Həsənzadə Xədicə Ramiz qızı 5-ci mərtəbədən yıxılıb. Yaralı təcili tibbi yardım briqadasının köməyi ilə xəstəxanaya çatdırılıb. Həkimlərin səyinə baxmayaraq Xədicə Həsənzadənin həyatını xilas etmək mümkün olmayıb. Allah rəhmət eləsin.